Regionun sosial-iqtisadi ehtiyaclarına uyğun yüksək ixtisaslı kadr tələbatının ödənilməsi məqsədilə yeni tədris ilindən Qarabağ Universiteti fəaliyyətə başlayır. İlkin mərhələdə ali təhsil ocağına 1200-ə yaxın tələbənin qəbulu gözlənilir. Qarabağ Universitetinə qəbul olan bütün tələbələr ödənişsiz təhsil alacaq. Hər bir tələbəyə təqaüd veriləcəkdir və yüksək bal toplayan tələbələrə isə əlavə təqaüdün verilməsi nəzərdə tutulmuşdur və bütün tələbələr ödənişsiz yataqxana ilə təmin olunacaqlar və hər bir tələbəyə əlavə olaraq bir ədəd kompüterin verilməsi də nəzərdə tutulur. 2024-2025-ci tədris ilində universitetdə 6 fakültədə 27 ixtisas üzrə kadr hazırlığının aparılması nəzərdə tutulur. Hazırda elmi, pedaqoji, akademik heyətin formalaşdırılması istiqamətində işlər görülür. Ekspertlər hesab edirlər ki, yeni universitetin tələbələrə təklif etdiyi imkanlar həm təhsilin keyfiyyətinə, həm də gələcəkdə ixtisaslı kadrların yetişməsinə öz töhfəsini verəcək. Bugün dünya universitet inteqrasiyası nəyi tələb edir? Ali təhsil müəssisələri hansı formada olmalıdır? Biz birbaş oradan başlayacaq və Qarabağ Universitetində yaradılmış olan bu infrastruktur ona imkan verəcək. Qarabağ Universitetində bir addım ona görə öndə başlayır ki, biz orada istədiyimizi sıfırdan qura biləcəyik. Hər şey sıfırdan başlayacaq və birbaşa dövrün tələbləri səviyyəsində quracaq. Ali təhsil ocağında tələbələr yerli müəllimlərlə yanaşı, həm də əcnəbi mütəxəssislərdən təhsil alacaqlar. Onu da deyək ki, Qarabağ Universitetinə qəbul Dövlət İmtahan Mərkəzi tərəfindən mərkəzləşdirilmiş qaydada aparılan qəbul imtahanının nəticələrinə əsasən həyata keçirilir. Aydan Əliyeva, Vurhan Turabov, Emin Tağıyev, Çinarə Vaqif, Teleşəhər.